Xırdalan şəhərində 5 saylı orta məktəbə yaxın ərazidə yerləşən hündür mərtəbəli binanın ikinci mərtəbəsində tam təmirli, şəxsi özünə məxsus təmir olunmuş 73.5 kvadratdan ibarət qanuni 2 otaqlı mənzili sizlərə təqdim edirəm. Əmlak sahibi baxın belə bir gözəl, geniş ölçüyə malik qonaq otağı düzəldib. Görürsünüz, səliqəli, kifayət qədər geniş. Qiymət də möhtəşəm qiymətdir. Videonun sonunda mənzilimizin satış qiymətini açıqlayacağam sizlərə. Sonuna qədər bizi izləmədə qalın. Sizin də satışlarınız varsa əmlak sahiblərindən bizə müraciət edə bilər. Tez bir zamanda satılmasında alınması kömək göstərə bilər. Əslində bura bu hissə koridor olub. Baxın, beləncə layihədə də var, koridor olub. Əmlak sahibi sadəcə olaraq bu hissənin aranı açıb burada belə bir səliqəli bir mətbəx alanı yaradıb. Görürsünüz. Normal təmirlidir. Yəni gün səhər alıb köçüb yaşaya biləcəyiniz gözəl bir bina evidir. Eyvan hissəmizi, eyvanda yerləşir kombimiz, qaz şotikimiz belə. 5 nömrəli məktəbin tam yaxınlığındadır, qısa bir məsafədə. Marketlər, məktəblər, uşaq bağçaları, şəhərə işləyən avtobuslar hamısı mənzilə yaxın. Evimizin giriş qapı hissəsidir. Giriş qapıdan daxil olarkən bizi belə bir koridor qarşılayır. Çöl qapını əmlak sahibi dəyişib, seyf qapı ilə əvəz eləyib. Sağda koridorda belə bir şkaf qalır. Solda ümumi yataq otağıdır. Düz irəlidə isə həm qonaq otağı, həm mətbəximiz. Ümumi sanuzelimizi, baxın, ümumi sanitar qovşağımızı görürsünüz, ümumi sanuzelimiz. Qranit olan hissələr ümumi sanuzel daxil olmaqla isti döşəmədir. Gəlin keçək yataq otağını təqdim edeyim. Burada isə gözəl geniş ölçüyə malik yataq otağımızdır. Normal qaydadan, normal genişlikdə olan yataq otağımız. Mənzil Xırdalan şəhərində 5 saylı orta məktəbin tam yaxınlığında yerləşir. Səliqəli, gözəl ölçüyə, geniş ölçüyə malik gözəl yataq otağımızdır. Qiymətimiz 73.5 kvadrat mənzil üçün 95.500 manatdır. Real alıcıya qiymətdə az bir miqdarda endirim nəzərdə tutulub. Dəyərli dostlar, görürsünüz, bir daha sizə qonaq otağını təqdim edirəm. Belə bir səliqəli qonaq otağımız var, geniş ölçüyə malik. Diqqətinizə görə, vaxtınızı bizə ayırdığınıza görə təşəkkür edirəm.